Yerli və xarici bəstəkarların əsərləri, dünyanın müxtəlif ölkələrindən gələn məşhur ifaçılar. 13-cü Qəbələ Beynəlxalq Musiqi Festivalı çərçivəsində bir həftə ərzində təqdim olunan bir-birindən maraqlı klassik, kamera musiqisi və muğam axşamları başa çatır. Festivalın sonuncu gününün ilk konserti kamera musiqi axşamı. Xalq artisti Fərhad Bədəlbəlinin Şuşa xatirələri əsəri ilə başladı. İfa edir xalq artisti Ülviyə Hacıbəyova. Bu festival Azərbaycanı dünyada tanıdan və məşhur Azərbaycan musiqiçilərini də dünyada tanıdan bir festivaldır. Bizim gənclərimiz, bizim musiqiçilərimiz, həm də tanınmış ifaçılarımız həm Azərbaycan musiqisini xaricilərə tanıtdırır, gələn qonaqlara və həm də xaricdən gələnlər bizim onların əsərlərini necə ifa etdiklərinin şahidi olurlar. Musiqi axşamında Niyazinin Ras simfonik muğamından fraqmentlər, Qara Qarayevin Sonatina, bəstəkar Sevda Məmmətlinin Laçın balladası, Respublika və Beynəlxalq müsabiqələr laureatı Ümidə Abbasova və Səidə Tağzadənin ifasında səsləndi. Xalq artisti Gülnaz İsmailova da böyük səhnədə çıxış etdi. Solistin ifasında Fərhad Bədəlbəlinin vokalist, bəstəkar Vasif Adıgözəlovun Bakı əsərləri tamaşaçıların ruhunu oxşadı. İldən ilə daha da möhtəşəm konsertlər keçirilir. Yeni layihələr əlavə olunur bu festivala. Həmçinin qeyd eləmək olar ki, gözəl bir layihələr ki, bizim gənc musiqiçilərə, bizim gənc nəslimizə böyük imkanlar yaradılır. Beynəlxalq səhnələrdə çıxış eləmək üçün bu böyük bir təkandır bu festival. Konsertdə Emin Sabitoğlu'nun Dədə Qorqud kinofilminə musiqi mövzuları əsasında Papuri və Fikrət Əmirovun Min Bir Gecə baletindən fraqmentlər də təqdim edildi. Festivalın təntənəli bağlanış mərasimi isə axşam saatlarında açıq səma altında xalq artisti Ənvər Sadıqov və Qağayı İnstrumental Ansamblinin konserti ilə baş tutacaq. İfaçıları piyanoda əməkdar artist Emil Əfrasiyev müşahidə edəcək. Vüsalə Məmmədzadə, Mirəziz Mirəlioğlu, Gülnar Sacıyeva, Astara Xəbər.